Ay, bir dəfə Böyük Ağa müəllim rəhmətlik. Qəbələyə uduzmuşuq 4-1 Tural. Bunu heç harda danışmamışam, məni qovacaqlar. Nəsə Böyük Ağa müəllim yığdı belə toplantı, Sabraniya nəsə konfrans otağına yığıldı. Başladı danışmağa. Onda da səsi biraz belə interesting idi, o belə səsi xırıldaya xırıldaya danışırdı. Danışdı, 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 danışdı. Bu Brazilistlər zadlar da mənim böyrümdə oturub bu tərəfdə. Flavinho, Denis, nə bilim oradan o Stamenkovic zad. İndi orada müəllim dedikcə də mən ingilis dilində bu tərəfdən elə bir sinxronlu. Naxadı sırası bunlara deyirəm, birdən baxıram, sözü nəsə bilmirəm, nəsə kitab dilinə yox, lori dilinə, pa futbol bunları başa salıram. Müəllim oradan danışır, bunlar da buradan başlayır, belə-belə eləyir. Arada birdən görsən nəsə yerləyirəm, nəsə başqa bir şey deyirəm, gedir məsələn, başa düşdün? Razmerinə oturur da. Qayıt ki, biz belə bu cür Neftçi komanda elə bir komandadır ki, yəni 4-1 Qəbələyə biz uduza bilmərik. Biz elə buradan promoy bizi deyir, yıxsınlar elə avtobusa, sürsünlər, getsinlər elə deyir, şofer oradan deyir, özü deyir, tullansın avtobusdan. Kürün üstündən avtobusu deyir, düşək deyir, kürün üstünə hamımız boğulaq. İndi mən də bunu deyirəm ki, everybody go in the bus. Driver go out, we go. Belə belə mənə baxır, kino danışıram Netflixdən. Mən nə danışıram? Başa düşdüm, Flavinho ağzını açıb belə mənə qulağa. Biz uduza bilmərik, həm də Bakıya qayıda bilmərik bu yüzdən. Biz indi buradan Gəncəyə gedirik. Gəncədə mütləq qaydada qələbə qazanmalıyıq. Bir 40 dəqiqə danışdı, uje nə bilim, çox da danışanda məşqçi, futbolçular uje bir sənətər. Həmişə də bitsin, danışaq, gedək hərəmiz öz otağımıza, zadımıza, dincəlik oyuna hazırlaşaq. Gedin, fikirləşin. Dedi sözü. İlk qapıdan qapını bağladı, çıxdı çölə getdi. Çıxan kimi hamı belə, bayaqdan elə şeylər. Elə deyir ki, söz qayıtdı dolan. Deyir ki, hamımız özümüzü belə düzəltdik. Qayıtdı belə elədi bax. İndi siz özünüz burada oturub fikirləşirsiniz ki, görəsən ki, bu 40 dəqiqədir. Bu ki nə danışır? Kim elə fikirləşirsə ki, onun özüdür. Ha, yoxlar elə. Kim elə fikirləşirsə ki, onun özüdür dedi. Otaqdan belə çıxdı. Sən də tərcümə elə. Mən də Flavinho başa düşmez, hamısı bilir söyüşü. Söyüşü hamısı bilirlər. Söyle çıxan kim belə sıra. Flavinho belə bax. What is speak? Bir no.